Bugün Səbail rayon məhkəməsində hakim Famil Nəsibovun sədirliyi ilə həbsdə olan gənc fəal Bəxtiyar Hacıyevin istintaq zamanı zorakılığa məruz qalması barədə Respublika Prokurorluğuna qarşı iddiası üzrə məhkəmə hazırlı iclası keçirilib. Prosesi izləməyə gələn çoxsaylı media nümayəndələrinə, gənc fəalın hüquqlarını müdafiə komitəsinin üzvlərinə, ailə üzvlərinə prosesin qapalı keçiriləcəyi bildirilib və buna heç bir əsas göstərilməyib. Məhkəmə iclası vəkillərin iştirakı olmadan keçib. Məhkəmədən sonra gənc fəalın hüquqlarının müdafiəsi qrupunun rəhbəri, hüquq müdafiəçisi İntiqam Əliyev Rafiya açıqlamasında bildirib ki, Bəxtiyar bu cür proseslərin qapalı keçməsini beynəlxalq konvensiyaya uyğun hesab etmir. Bəxtiyar məhkəmədə bildirib ki, işgəncə və pis rəftarla bağlı baş verənlər ictimaiyyət üçün açıq olmalıdır. O, bu fikri həm ilkin instansiya, həm də apellyasiya məhkəməsində iş araşdırılan zaman səsləndirmişdi. Hacıyev məhkəməyə yazılı vəsadət təqdim edərək prosesin açıq keçirilməsi və ictimaiyyət nümayəndələrinin də iştirakının təmin edilməsini istəyib. Lakin bu vəsadət rədd edilib. Bundan sonra Hacıyev yaxınları ilə bir neçə dəqiqəlik görüş keçirib. Onlar qərar alıblar ki, ictimaiyyət nümayəndələri prosesə buraxılmırsa, vəkillərin iştirakının heç bir əhəmiyyəti yoxdur. Bəxtiyar hüquqlarını özü müdafiə edib deyə İntiqam Əliyev məlumat verib. Sonda Bəxtiyar Hacıyevin prokurorluğa qarşı şikayətinin təmin edilmədiyi bildirilib. Xatırladaq ki, 18 mart 2011-ci il tarixində Gəncə şəhər Nizami rayon məhkəməsi gənc fəal Bəxtiyar Hacıyevin cinayət məcəlləsinin 321.1-ci maddəsi ilə hərbi xidmətdən yayınma, təqsirli bilərək 2 il müddətinə azadlıqdan məhrum olunması barədə hökm çıxarıb. Hüquq müdafiə təşkilatları hesab edirlər ki, 2010-cu il parlament seçkilərində deputatlığa namizəd Bəxtiyar Hacıyev Facebookda gəncləri 11 mart Böyük Xalq Günü etiraz aksiyasına səsləyən qrupun üzvü olduğuna görə həbs edilib. Hacıyevin cəzasını Qızıldaş qəsəbəsindəki 14 saylı cəza çəkmə müəssisəsində çəkmək barədə qərar verilib. Yeri gəlmişkən, gənc fəalın ittiham olunduğu cinayət xarakteristikasına görə az ağır cəza növü kimi qiymətləndirilir. Buna görə də gənc fəalın 14 saylı cəza çəkmə müəssisəsinə göndərilməsi onun ictimai-siyasi fəaliyyətinə görə həbs edilməsini dolayısıyla sübut edir.